Allahın işləyən adamdan xoşu gəlir. Dayanmadan aktiv fəaliyyət eləyən insanlardan xoşu gəlir. Amma bunların mənası o deyil ki, son məqsədin o işin nəticəsi olaraq nəsə qazanmaq olsun. İş ona görə gözəldir ki, səni inkişaf elətdirir, Allaha yaxınlaşdırır, Allahın xoşu gəlir. Deyirən evdən çıxanda ki, mən sənin üçün gedirəm işə. Qalan şey təfərrüatdır, xırda məsələdir. Gələr ruzi, gəlməz, çox gələr, az gələr. Onda görün necə yaranır münasibət dünya ilə. Onda görün dünyadan nə qədər ləzzət ala bilirsiniz. Onda ləzzət daha çox olur, artır. Bir insan biznesdə uğur qazanmaq üçün iş adamlarına mən bunu tövsiyə edirəm ki, bir qədər özünüzü çəkin dünyanın qabağında. Bu yazılmamış qaydalardır, amma qaydadır. Heç bir uğur layihələrində, treninqlərdə bunu demirlər ki, dünyaya həris olma ay iş adamı. Biraz özünü çək, işini də hesab kitabla gör, görünən nəticə gəlir.